Sumqayıt şəhərində yerləşən Kaspi Uşaq Bağçasında Xeyriyə Festivalı keçirilib. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edən Kaspi Təhsil Şirkətinin İdarə Heyətinin sədri Sona Vəliyeva bildirib ki, festivalın keçirilməsinin əsas məqsədi toplanmış vəsaitin yaşat, yaşama dəstək, afat fondlarına iyanə olunmasıdır. Diqqətə çatdıraq ki, valideynlər bu yarmarkada övladları ilə birgə iki istiqamətdə, satıcı və alıcı kimi iştirak ediblər. Bundan əlavə, festivalda qonaqlar üçün bir-birindən maraqlı şov proqramlar, yarışmalar, masterklasslar və sürprizlər təşkil olunub. Tədbirdə Novruz bayramının atributları Kösa, Keçəl, Bahar qızı və Cırtdan da qonaqları salamlayıb. Qeyd edək ki, Kaspi Kids və Uşaq Bağçaları tərəfindən təşkil olunan Ürəklə Gəl, Ürəklə Al adlı festival 4 və 11 mart tarixlərini əhatə edəcək. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Valid Bəxtiyaroğlu, Dünya TV.